Yaş oldu ki, biz adeten her gün ona haram deyirler. Deyir, bu haramdır, bu haramdır. Ne her haram dediğimiz böyle günah sayılır mı? Ümit olabilir haram diye, haramdan hiç böyle günah olmasın. Bak kardeşim, İbn-i Qeym Rahimahullah, Vüqar, Mədər-ü Səlikin kitabında deyir ki, kitab, sünnə və icma, işitirsiniz, dəlalət edir ki, günahlar neçə qismə bölünür? İki, böyük və kiçik. Kitab, sünnə, icma, dəlalət edir ki, günahlar böyük və kiçik qismə bölünür. İki qismə bölünür, böyük və kiçik. Bir dəlil, hansı dəlilinə? Allah subhanahu və teala buyurur, İn təcdənibu kəbəira mə tunhəvnə ənhu nükəffir ənkum seyyiətikum. Siz böyük günahlardan çəkinsəniz, biz sizin günahlarınızı kəffar edərik. Nə başa düşdünüz? Böyük varsa deməli, harada böyük varsa deməli, kiçik mütləqdir. Böyük deyildisə, kiçik deyilməsə də olar. Artıq, avtomatik, böyük varsa kiçik də var. Yuxarı varsa aşağı da var. Hə? Böyük deyilibsə artıq kiçik də var yəni. Allah subhanahu və teala deyir ki, əgər böyük günahlardan çəkinsəniz, biz sizin günahlarınızı, seyyiətikum, İmam İbn Kəsir rahimahullah deyir ki, burada seyyiətikum kiçik günahlardır. Deməli, günahlar iki qismə bölünür. Digər ayədə Allah subhanahu və teala buyurur, Əlləzina yəcdənibuna kəbəira kəbəiral ismi vəl fəvahiş illəl ləməm. O kəslər ki, fuhuş və böyük günahlardan çəkinirlər, ləməm istisnadır. Ləməm bir qrup alimlər deyiblər ki, huva siğaru zunub, kiçik günahlardır. Deməli, o kəslər ki, böyük günahlardan çəkinirlər, kiçik günahlar istisna olmaqla. Nəsə qismə bölündü günahlar? İki. Ona görə İmam İbn-i Əbül-İz rahimahullah tanıyırsınız. İbn-i Əbül-İz eşitməmişsiniz. Tahaviyyə əqidəsi eşitmişsiniz. Onu məşhur şərh edən var. Sədruddin İbn-i Əbül-İz Əl-Hənəfi rahimahullah deyir ki, əgər biz desək ki, Seymur diqqət elə, Allahın haram etdiyi şeylər, qadağan etdiyi şeylər hamısı böyük günahdır. Onda deyir, günahları deyir, iki qismə bölmək mümkün deyil deyir. Düz deyir. Bu da deyir, batildir, fəsiddir, kitab sünnə müxalifdir deyir. Xulasatul qavl, Emil. Yadda saxlayın. Bütün günahlar, Ravil, bütün günahlar hamısı haramdır. Rahat deyirsən. Rahat hamısına deyirsən. Şirk haramdır yoxsa yox? Şirkə deyə bilirsən haram. Allahdan başqasını çağırmaq haramdır. Haram, hə, fikir verdiniz. Bütün günahların hamısı, nə deyirsən? Ramin, haramdır. Zina haramdır yoxsa yox? Haramdır. İçki haramdır. Naməhrəm qadına baxma haramdır yoxsa yox? Əllə görüşmək haramdır yoxsa yox? Haramdır. Haram deyirsən buna. Bunu yadda saxladıq. Bütün günahlar haqq edir haram ismini. Haram adını. Haqq edir. Lakin, bütün, deyirəm indi onu, birinci başa düşdünüz, bütün günahlar haqq edir ki, haram ismini götürsün. Amma bütün haramlar, yəni ram, sən deyəndə ki, bu haramdır. Biz nəyə haram dediksə, o demək deyil ki, avtomatik o böyük günahdır. Haram dediyimiz şey kiçik günah da ola bilir. Yəni, sən haram dediyinsə, bu haramdır, bu bizim qardaşlarda düzgün başa düşməyən məsələlərdən biridir, bu haramdır. Haramdır deyəndə nə başa düşür? Haramdır, böyük günahdır. Qəbəir, haramdır, böyük günahdır. Düzgün deyil qardaşım. Haram, böyük günahdır ola bilir, kiçik günahdır ola bilir. Başa düşdünüz? Məsələn, naməhrəm qadına baxma haramdır. Hə, böyük günahdır, kiçik günahdır qardaşım. Hə, haram kiçik günah ola bilir, amin. Ola bildi, tayyib və belə. Lakin burada nə məsələ var? Alimlər nəyi bəhs ediblər? Böyük günahları kəffarəsi üçün yalnız nə lazımdır? Tövbə etmək. Kiçik günahların silinməsi üçün nə lazımdır? Burada alimlər bəhs ediblər, Eşən. Həmin bu dediyimiz kiçik var, iki qismə böldü yoxsa yox? Böyük və kiçik. Böyük üçün yalnız
tövbə lazımdır. Sənin oğurluq etməyi, sənin qeybətini, sənin zina etməyi, ribadı, adam öldürmək bu kimi şeylər bunlar. Bunları başqa salih əməllər silə bilmir. Müsibətlərə səbr etmək bunları silə bilmir. Yəni kəffarə olan şeylər var. Bunu ancaq tövbə silir. Amma kiçik günahlar ki var, edilir, müsəlmanlar edirlər. Bunlar da tövbə ilə silinir. Yoxsa bunları başqa silən şey var? Yoxsa mövzu çatır hamımıza? Yoxsa özüm-özümə danışıram? Kiçik günahlar da bağışlanması üçün tövbə lazımdır, yoxsa yox? Yoxsa başqa nəsə silən var? Burada alimlərin iki görüşü var. Bir qrup alimlər deyiblər ki, eyni ilə kiçik günahlara da tövbə lazımdır. Bir qrup alimlər deyiblər ki, kiçik günahlara tövbə edilməsə də başqa şeylər var ki, kiçik günahları silə bilir. O kəffarə olur ona. Və bu görüşü deyənlərdən biri İmam İbn Qeym rahimehullah. İbn Qeymin sözünün zahiri açıq aydın göstərir bunu. Tariqul Hicrətin kitabında deyir ki, "Fə təkfiru səğair yəqəu bi şeyəyn." Kiçik günahların təkfiri, yəni silinməsi iki şeydən baş verir deyir. Tövbəni qeyd eləmir orada. Tövbəni qeyd eləmir. Bir, əhəduhuma əl-həsənət əl-məhiyyə. Yaxşılıqlar. Salih əməllər. Aparır. Əhsən. Günah etdinsə, yaxşılıq et ki, onu silsin, aparsın. Burada günah etdinsə, hansı günahdan gedir söhbət? Kiçik. Niyə? Çünki həsənət sildiyi şey, həsənətin, yaxşılıqların, salih əməlin sildiyi günah kiçikdir ancaq. Dedi, yaxud böyük tövbə aparırsa, deməli burada artıq kiçikdir. Yaxud Allah subhanahu və teala deyir, innəl həsənət yudhibnə seyyiət, yaxşılıqla pislikləri aparır. Hansı pislikləri? Pisli zina da pisli, o pislə kiçik günah da pisli, kiçik günahlar aparır. Başa düşdünüz? Özü də gedir, yoxsa özü qalır? Yox, silinir, bağışlayır. Salih əməl aparır kiçik pis əməl. Salih əməl də gedir ondan. Yox, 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 gedmir. Elə şey yoxdur. Salih əməl etdin, sənə savab yazıldı və o etmək nəticəsindən sənin bu günahın silinir. Bəli, kiçik günahın kəffarı olur. Və İmam Qurtubi rahimehullah öz təfsirində bu görüşü tərcih edir, meyl edir. Hər bir halda sözümün canı nədir? Kiçik hansı haqqa daha yaxındır görüşlərin? Birinci yoxsa? Bəli, bir də xəstələndə deyirlər günahlara kəffarədir. O hansı günahlara kəffarədir? Kiçik. Qardaşın sualı yaxşı sualdır. Biz deyəndə ki, tövbəni böyük günahlar üçün yalnız tövbə lazımdır. Deməli, bu kimi şeylər ki, eşitdin, cümə-cümə arası, Ramazan-Ramazan arası, ümrə-ümrə arası günahlara kəffarədir, namaz-namaz arası günahlara kəffarədir. Hansı günahlardan gedir söhbət? Kiçik. Əgər böyük günahlardan çəkinsəniz, böyük günahlardan çəkindin, bu kiçik günahları Allah subhanahu və teala kəffarə edir tövbəsiz. Bunu bir qrup alimlər deyiblər. O alimlər ki, bunlar deyiblər ki, Emil, tövbə şərt deyil. Kiçik günahların mütləq silinməsi üçün böyüdə olduğu kimi. Məhiyyə, həsənətül məhiyyə deyirlər və ictinəbul kəbəir. Bunun birincini dedim də, mən səhv eləmirəmsə. İki şey silir. Bir, aparan həsənətlər, salih əməllər. İkinci, İbn Qeyyim deyir. Və səni ictinəbul kəbəir. Böyük günahlardan çəkinmək. Yəni, sən, Seymur, mücərrəd böyük günahlar eləmirsən, düzdür, çəkinirsən. Çəkinməyin kiçik günahları var? Kəffarədir. Çəkinməyin kiçik günahları var? Kəffarədir. Başa sala bildim mövzunu, Ramin. Çox önəmlidir, axı. Yoxsa yox? Bismillah.